liseylərinin özelliklerinden biri ondan ibarətdir ki, Kasim liseyləri mütəmadi olarak öz əməkdaşlarının peşəkarlığının artırılması için yollar axtarır. Biz artık birinci yarım ili uğurla başa vurduk. İkinci yarım ili müvəffəqiyyətlə başlamaqdan ötürü müəllimlerimizin peşəkarlığının daha da artırılması istiqamətində bugün bütün müəllimler için təlimlere start verdik. Bu təlimlər nəticəsində müəllimlər özlərini növbəti yarım ilə hazırlıqlı bilərək, bilik bacarıqlarını daha da artıraraq öz güvənlə ikinci yarım ildə siniflərə daxil olacaqlar. Bütün müəllimlərimizə uğurlar diləyirəm. Hal-hazırda birinci yarım il yekunlaşıb. Şagirdlərimiz tətilə çıxsalar da, Kasp liseyi olarak müəllimlərimiz üçün özün inkişaf təlimləri təşkil olunub. Biz de öz növbəmizdə müəllimlər üçün əyləncəli sosial fəaliyyətlər təşkil etmişik. Düşünürük ki, müəllim də bir insandır, onların da əylənməyə ehtiyacı var. Bu kimi fəaliyyətlər nəticəsində müəllimlərimiz stres ata bilirlər, əylənirlər və növbəti yarım ilə daha enerjili başlaya bilirlər.